Şirvandan Bakıya etap olunan məhkumlardan ikisi qaçıb. Həmin məhkumlar Şirvandan Bakıya qatarla gətirilirmiş. Qatar Biləcəri stansiyasına dayanan zaman onlar qaçmağa nail olub. Qaçan dustaqlardan biri Etibar Ələkbər oğlu Məmmədov kriminal aləmdə böyük nüfuza malikdir. Lentazın məlumatına görə Etibar Məmmədov kriminal aləmdə qoca ləqəbi ilə tanınır. Qoca ilk cinayətini hələ yetkinlik yaşına çatmadan törətmişdi. Etibar Məmmədov Malyetkada cəza çəkən zaman türmənin nadzorunu öldürərək məşhurlaşıb. Etibar Məmmədovla birgə qaçan Əli Ağami də kriminal aləm üzvlərindən olub. Məhz qoca ilə birlikdə həbs edilib. Prokuror Etibar kimi ona da 19 il azadlıqdan məhrum etmə cəzası istəyir.